Kanalımıza Qəbələ rayon sakini Rəhim Babazadə müraciət edərək bildirir ki, ona tez bir zamanda böyrək köçürülməlidir, əks halda ölə biləcəyini deyir. Lakin ailənin bunun üçün heç bir imkanı yoxdur. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə, vitsi prezident Mehriban Əliyevaya və Azərbaycan xalqına üzünü tutaraq ona köməklik göstərilməsini xahiş edir. Əminəm ki, bizim səsimizə səs verməz istəyir. Yaxşı qardaşlarımız, yaxşı analarımız, bacılarımız bizə kömək edir istəyir. Həmin deyirəm ki, bizi yəni, bələ qoymazlar, çətin zınaqdan çağırırlar bizim dəyərli xalqımızı. Hər yerə müraciət edirəm ki, mənə kömək edəsinlər, böyrək üstüməkdə. Vəziyyətim oldu, çağırdı. Ki, mən canım prezident İlham Əliyevdən, onun xanımı Mehriban xanım Əliyevadan artıq dərəcədə xahiş edirəm ki, mənə böyrək üstümətə kömək edəsinlər, 2 az yaşlı qız evladım var. Qoymasınlar ki, balalarım atası böyüsün. Yəni, ümidim bir Allah adı, bir də sizlərədir. Bir də əziz xalqımız, bizim dəyərli xalqımız, xeyirsevər xalqımızdan, yaxşı qardaşlarımızdan dəstək istəyirəm, kömək istəyirəm ki, mənə kömək edəsinlər. Kimin nəyə gücü satır, mənə kömək edəsin, böyrək üstümətə. Artıq dərəcədə xahiş edirəm ki, mənim yoldaşımı böyrək köçürməkdə kömək edəsən, vəziyyəti ağırdır, günü-gündən pisləşir, vəziyyətimiz çox çətindir. Əvvəlikdə imkanımız yoxdur ki, bizimlə böyrək alaq, böyrək köçürdürək. 2 dənə 6 yaşlı qızım var, qaynanam ağır yataq xəstəsidir. Yəni, çox çətin vəziyyətdə yaşayırıq. Yoldaşımın vəziyyəti ağırdır, günü-gündən pisləşir. Ürəkli yiyə bilmir, içə bilmir, gəzə bilmir, bütün günü pasteldə yatır, təzqi qalxır, öz-özünü normal idarə edə bilmir. Mən hamdan çox artıq dərəcədə xahiş edirəm ki, mən yoldaşımı böyrək köçürməkdə köməkli eləsin, balalarımı atasız qoymasın. 2 az yaşlı qız evladımız var.